Gələn aydan birinci qrup əlilliyi olan şəxslər prezident təqaüdü alacaq. Gələn aydan etibarən əmək pensiyası alan birinci qrup əlilliyi olan şəxslər də prezident təqaüdü veriləcək. Bu barədə Oxu.za Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Bildirilib ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin əhalinin sosial müdafiəsinin gücləndirilməsi sahəsindən əlavə tədbirlər haqqında 25 fevral 2019-cu il tarixli sərəncamı əmək pensiyası alan birinci qrup əlilliyi olan şəxslər də prezidentin aylıq təqaüdünün ödənilməsinə imkan verib. Bundan əlavə, belə ki, hazırda ümumi xəstəlik, hərbi xidmət dövründə xəstələnmə, əmək sədəsi və peşə xəstəliyi, hərbi əməliyyatlarda keçirilən zonada olmaqla əlaqədar, Çernobil AES-də qəzanın ləğvi ilə əlaqədar səbəblərdən baş verdikdə, birinci qrup əlilliyə görə sosial müavinət alanlara Azərbaycan Respublikasının prezidenti aylıq təqaüdü ödənilir. 25 fevral 2019-cu il tarixli sərəncamla aprelin 1-dən prezidentin həmin aylıq təqaüdü sosial müavinət alan birinci qrup əlilliyi olan şəxslərlə yanaşı, əmək pensiyası alan birinci qrup əlilliyi olan şəxslərə də ödəniləcək. Eyni zamanda həmin təqaüdün məbləği gələn ayın əvvəlindən 73 manatdan 100 manata çatdırılacaq. Bununla yanaşı birinci qrup əlilliyi olan şəxslərə qulluq edənlər də sərəncamla aprelin 1-dən prezidentin aylıq təqaüdü 50 manat veriləcək. Beləliklə, əmək pensiyası olan birinci qrup əlilliyi olan şəxs də sosial müavinət alan birinci qrup əlilliyi olan şəxs kimi aprelin 1-dən prezidentin aylıq təqaüdü kimi 100 manat, həmçinin ona qulluq edən şəxs üçün prezidentin aylıq təqaüdü kimi 50 manat ödəniləcək. Sərəncam əsas kateqoriyalarından olan 577 minədək vətəndaş əhatə edir ki, onlardan 300 minə qədər əlilliyi olan şəxslərdir. Dinlədiyiniz üçün təşəkkürlər. Dinlədikdən sonra Mirtəvə kanalına abunə olmağı unutmayın.